Ölkəmizdə yeni nəsil şəxsiyyət vəsiqələrinin tətbiqinə başlanıb. Sənədlərin qəbulu Bakının bütün asan xidmət mərkəzlərində və Sumqayıt regional asan xidmət mərkəzində həyata keçirilir. Daxili İşlər Nazirliyi tərəfindən asan xidmət mərkəzlərində yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi üçün müraciətlərin qəbuluna başlanılıb. Sənədlərin qəbulu Bakının bütün asan xidmət mərkəzlərində və Sumqayıt regional asan xidmət mərkəzində həyata keçirilir. Yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi üçün növbəti günlərdə regional asan xidmət mərkəzlərində də sənəd qəbuluna başlanılacaq. Etibarlılıq müddəti bitməmiş və qüvvədən düşməmiş şəxsiyyət vəsiqələri ilə vətəndaşlarımız yenidən onların istifadəsini davam etdirə bilərlər. Yəni bu vəsiqələrin dəyişdirilməsi zəruri deyil. 15 yaşı tamam olmuş Azərbaycan Respublikası vətəndaşları asan xidmət mərkəzlərinə müraciət edərək 10 gün müddətində 5 manat ödəməklə, 3 iş günü müddətində 25 manat ödəməklə və 1 iş günü müddətində 35 manat ödəməklə yeni nəsil şəxsiyyət vəsiqələrini əldə edə bilərlər. 15 yaşı tamam olmamış vətəndaşlar üçün yeni nəsil şəxsiyyət vəsiqələrinin verilməsi ilə bağlı rüsumlar tətbiq olunur. 10 gün müddətində 4 manat, 3 iş günü müddətində 20 manat, 1 iş günü müddətində isə 25 manat dövlət rüsumu müəyyənləşdirilib. Qanunvericilikdə nəzərdə tutulan hallar istisna olmaqla, yəni etibarlılıq müddəti bitibsə, vəsiqə yararsız hala düşübsə, ad, soyad, ata adı dəyişdirildikdə, sənəd itirildikdə yeni nəsil şəxsiyyət vəsiqələrinin alınması zəruridir. Yeni vəsiqələr Beynəlxalq Mülki Aviasiya Təşkilatının tələblərinə və standartlarına uyğun olaraq beynəlxalq təcrübə araşdırılmış və araşdırma nəticəsində bu sahədə böyük təcrübə malik olan İsveçrənin Turub şirkəti ilə İqtisadiyyat Nazirliyi arasında müvafiq müqavilə imzalanmışdır. Müqaviləyə əsasən şirkət yeni nəsil şəxsiyyət vəsiqələrinin hazırlanması və həmin vəsiqələrin fərqləşdirilməsi və keyfiyyət nəzəri avadanlıqlarla təmin edilməsi, eyni zamanda proqram təminatının həyata keçirilməsi nəzərdə tutulur. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən elektron imzanın verilməsi üçün yeni sertifikat xidmətləri mərkəzi yaradılıb və zəruri proqram texniki vasitələri ilə təchiz edilib. Yeni nəsil şəxsiyyət vəsiqələri təhlükəsizlik nöqteyi nəzərdən köhnə vəsiqələrdən daha təkmil olacaq. Bu vəsiqələrə vətəndaşın yaşayış yeri üzrə qeydiyyatı, ailə vəziyyəti haqqında məlumatlar, habelə şəxsiyyət vəsiqəsi sahibinin biometrik fotosu və digər fərdi göstəriciləri özündə birləşdirən elektron daşıyıcı çip yerləşdiriləcək. Yeni nəsil şəxsiyyət vəsiqəsi 10 illik müddətə verilir. Və əvvəlkindən fərqli olaraq müəyyən yaş həddinə çatdıqda onun dəyişdirilməsi zərurət yaranmır. Yenilik həm də ondan ibarətdir ki, vətəndaşın yaşayış ünvanı, ailə vəziyyəti və hərbi vəzifəsi barədə dəyişilə bilən məlumatlar artıq vəzifənin üzərində deyil, onun elektron daşıyıcısı olan çipində yerləşdiriləcəkdir. Beləliklə, həmin məlumatlarda dəyişiklik olduqda şəxsiyyət vəsiqəsi dəyişdirilmədən elektron daşıyıcıda yenilənmələri aparmaq mümkün olacaqdır. Bütün parametrlərə cavab verən saxtalaşdırılmanın qarşısının alındığı, məlumatların elektronlaşdırıldığı yeni nəsil şəxsiyyət vəsiqələri üçün vətəndaşlar bütün ərazi polis orqanlarına və asan xidmət mərkəzlərinə müraciət edə bilərlər. Səidə Şəfiyeva, Zaur Dadaşov, Ramin Qurban, Sakit Ocaqlı xəbərlər.